Grafik karta. Grafik kartımız bizim Gaimwar firmasından olan 750 Ti diye bir bazı Gaimwar firması hakkında məlumat verir. Bu firma hal-hazırda Polit Grup şirketler grubunun belə deyək də podrazdeliyası deyək də Azərbaycan daha da ekləmək bilmirəm. Ora daxildir. Yəni ilkin bu Gaimwar şirkəti özü ayrılıqda, yəni fəaliyyətə başlamışdı. İlkin fəaliyyəti ATI firmasından başlamış, sonradan yalnız Nvidia ilə işləməyə başlamışdı. Yəni Nvidia'nın 7000 və 8000-ci seriyalarında buraxılışa başlamışdı. Hal-hazırda belə deyək, Polit qrupa daxildir və Gaimwar firması əsasən öz qrafik kartlarını fabrik OSI yani overclocklardan göre seçilir. Fabrik overclocklardan. Yani bu kartın göstericilerine gelende yani standart 750 Ti'nin çipinin üzerinde kurulan bir şeydi. Burada 28 nanometrli transistörden istifadə olunub. 640 CUDA nüvvədədir, 2 GB yaddaşı var. 128 bitdi GDDR5 RAM'ları ilə. RAM'ların xüsusiyyətlərinə gələndə bir RAM'ın girtovkası 2750-dir. Yəni ümumilikdə 5500 belə deyək MHz sürətdə malikdir. Əlavə bizim qrafik çipimizin öz hertzlərinə gəldikdə 1085 MHz özünün base, yəni öz standart sürətidir. Boost-da isə, yəni boost-dakı sürəti, boost clock isə 1163 MHz olur. Yəni o ümumilikdə yəni götürəndə bu 88 gigabit saniyədə informasiya ötürməyə qabiliyyətinə malikdir. Bir də Gaimwar firması, yəni gördüyünüz kimi yeni olduğu, hətta burada plombların standart vurulmağı ilə də göstərir. Plomblar bizim özümüzlər də dəyişib vura bilər. Yəni standart bir video kartdır. Hətta əlavə qida yerini, yəni gördüyünüz kimi əlavə qida yerini çıxarıblar. Yəni burada qala izləri qalıb, amma özü yoxdur. Yəni özünü çıxarıblar. Bu standart hətta radiatorla belə deyək öyrətmişik və mis turbalarla gedən getdirik 9-luq heç bir turba yoxdur. Sadəcə burada qrafik çip soyudulur soyutma sisteminə gələndə, yəni o da ki standart radiatorun hesabına soyudulur. Nə qədər effektiv olduğunu tam deyə bilmərik, elə ki yoxlamamışıq, testlər göstərəcək. RAM'lar RAM'lar qrafik RAM'lar da radiatorun altına düşdüyünə görə hətta yəqin ki onlar da soyuyar. Buradan görsənən, yəni gedən qrafik çipə gedən bir fazadır, bir fazadır çox güman ki RAM'lara gedir. Adi PCI-dən götürdüyü cərəyan hesabına qidalanır.